Xanım Qlats, bu gün Azərbaycanda Azərbaycan rəsmiləri ilə Qarabağ regionunun erməni icmasının nümayəndələri arasında görüş keçirilib. Azərbaycan Prezident Administrasiyasının bildirdiyinə görə görüş konstruktiv və müsbət mühitdə keçib və tərəflər tezliklə növbəti görüşün keçirilməsi barədə razılıq əldə edib. Sizin bu görüşünə münasibətiniz nədir? I think it's good that they're talking. Düşünürəm ki, onların danışıq aparması yaxşıdır. Yaxşı olardı ki, onlar yenidən gücdən istifadə etmək yerinə danışıq aparardılar. Mən başa düşürəm ki, vəziyyət biraz mürəkkəbdir. Çünki Ermənistandakı ermənilər var və Qarabağdakı ermənilər var. Hazırda danışıqlar əlbəttə ki, Azərbaycan hökuməti ilə Qarabağdakı ermənilər arasındadır. Məncə, onlar atəşkəs üzərində irəliləyirlər və münaqişəni həll etməyə yolunu axtarırlar. Rusiyanın regionda sülh məramlı qüvvələrinin olduğunu nəzərə alsaq, son hadisələrdə Rusiyanın rolunu necə qiymətləndirirsiniz? Bu çox maraqlı sualdır və bizim hamımızın izlədiyi bir məsələdir. Və biz bu əməliyyat zamanı bəzi sülh məramlıların həlak olduğunu öyrəndik. Rusiya çox, belə desək, pasiv rol oynayır. Onlar indi Qarabağ ermənilərini təhlükəli olan yerlərdən daha təhlükəsiz nöqtələrə və ərzaq, istilik və müəyyən tibbi xidmətlərə çıxışın olduğu yerlərə evakuasiya etmək rolunu üzərinə götürüblər. Yəni, onlar bir növ reaktiv rol oynayırlar. Onlar başda münaqişəni dayandırmaq üçün çox şey etməyiblər və bu da bir sıra spekulasiya gətirib çıxarıb. Çünki onlar Ermənistanla kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı çərçivəsində müttəfiqdirlər və regionda sülhməramlı qüvvələri var. Amma sülhü təmin edə bilməyiblər. Bu da onların rolu ilə bağlı çox sayda suallar qaldırıb. Amma məncə onlar bundan sonra da açıq aydın rol oynayacaqlar. Məncə bütün tərəflər və ya ən azından erməni tərəfi ümid edir ki, onlar bundan sonra regionda insanların təhlükəsizliyini təmin etmək üçün rol oynayacaqlar. ABŞ və Avropa İttifaqı son bir ildə Ermənistan və Azərbaycan arasında birbaşa danışıqların bir neçə raunduna ev sahibliyi edib. Yeni baş verənləri nəzər aldıqda bu danışıqların davam edəcəyini gözləyirsinizmi? Mən güman edirəm ki, edəcəklər. Çünki həll edilməli olan bir sıra məsələ olacaq. Ona görə ki, Azərbaycanlılar əlbəttə ki və başa düşülən bir şəkildə qaçqınlarını Dağlıq Qarabağa geri köçürmək istəyirlər. Ermənilər də orada yaşayıb. Onlar həmin ərazidə illər boyu yaşayıb və onların çoxu ehtimal ki, orada yaşamağa davam etməyi istəyəcək. Ona görə də onlara qarşı rəftar, onların təhlükəsizliyi, hər iki tərəfin təhlükəsizliyi və bundan sonra əhalilər arasında bir növ sülhü qoruyub saxlamaq beynəlxalq ictimaiyyətin təkcə Rusiya və Türkiyənin deyil, həm də Avropa İttifaqı və Birləşmiş Ştatların maraqlı olduğu bir məsələdir. BMT-nin Təhlükəsizlik Şurası bugün Qarabağdakı vəziyyətlə bağlı briefing keçirir. Bu görüş nə dərəcədə vacibdir? Görüşdən gözləntiləriniz nədir? Təhlükəsizlik Şurasının iclası çox vacib bir görüş olacaq. Nəzərə alsaq ki, Rusiya Təhlükəsizlik Şurasının üzvüdür və regionda mühüm oyuncudur, mən ümid edirəm ki, bu görüş dinç gələcəyə doğru aparan bir yola gətirib çıxaracaq. Azərbaycanın Dağlıq Qarabağa hərbi yolla alması bunun yalnız bir hissəsidir. Əhalinin reinteqrasiyası, onların, yəni etnik azərbaycanlılarla etnik ermənilərin yan-yana yaşamalarını təmin etmək uzun bir proses olacaq. Və biz etnik təmizləmənin olmayacağından insanların yan-yana yaşaya biləcəklərindən əmin olmaq istəyirik. Bu da beynəlxalq ictimaiyyətin və ümid edirəm ki, Təhlükəsizlik Şurasının bütün üzvlərinin təmin etməkdə maraqlı olduğu şeylərdir.